Kristal inşaat MMC ləğv olunduğunu elan edib. Unikalok bu barədə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin vergilər qəzisində istinadən xəbər verir. Məlumatda deyilir ki, kreditorlar tələblərini 2 ay ərzində Bakı şəhəri Xətai rayonu Yusif Səfərov küçəsi ev 23A ünvanına bildirə bilərlər. Hatırladık ki, şirket ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq naziri İldar Mahmudovun oğlu Anar Mahmudova məxsusdur. Kristal İnşaat MMC 2008-ci ildə dövlət qeydiyyatına alınıb, şirkətin nizamnamə kapitalı 50 manat, qanunu təmsilçisi isə Musa Məmmədoğlu Mahmudovdur.